Salam əziz izleyiciler, bugün size Qadir Bey'i təqdim edeceğim. Qadir bize müracaat ettiği zaman her iki gözünde orta dereceli mürekkep miyopik astigmatizm var idi ve uzağı zayıf görmeden əziyet çekirdi. Dünən icra etdiyim ekzamen lazer əməliyyatından sonra bugün 100% görmesi var. Öz təəssüratlarımı sizinle paylaşacağım. Salam, benim adım Qadir, 25 yaşım var. Uzun müddətli göz zayıfliyle əziyet çekirdim, gözüm 20% görürdü. Dünən keçirdiyim Eksimer lazer əməliyyatı vasitəsilə gözüm 100% görür. Bunun için Gülşən həkimə təşəkkür edirəm və hər kəsə Gülşən həkimi tövsiyə edirəm.